Azər bəy, Azərbaycanda iqtidar yönümlü mətbuatda ayrı-ayrı deputatların və hökumətə yaxın ekspertlərin ritorikasında antiqərb meyilləri açıq ifadə olunur. Ümumiyyətlə, bunun səbəbi nədir? Bunun səbəbi ondan ibarətdir ki, yəni praktiki səbəbi, onlara bu tezislər yuxarıdan göndərilir. Yəni yuxarıdan deyəndə prezident administrasiyasından. İstər deputatlar olsun, istər hökumət yönümlü yapın deyəlim ki, nümayəndələr olsun, media olsun və digərlər hamısına bu tezislər göndərilir və bu tezislər əsasında da bu fikirləri səsləndirirlər. Yəni bir mənalı olaraq Azərbaycanın siyasi sisteminin praktikası bundan ibarətdir. İkinci ən əsas səbəbi isə ümumiyyətlə belə götürəndə Azərbaycan iqtidarının artıq Rusiyadan yana geopolitik seçimini etməsindədir. Və bugün biz açıq şəkildə artıq sürətlə Rusiyanın boyunduruğu altına getməkdəyik, yəni ölkə olaraq Azərbaycan və yavaş-yavaş bu proses gedir. Yəni səbəblərdən birisi də əsas səbəb də budur. Ümumiyyətlə, Azərbaycanın xarici siyasətində hər hansı dönüşün baş verməsindən danışmaq olarmı? Çünki Azərbaycan prezidenti xarici siyasətdə Türk dünyası ilə əlaqələri prioritet elan etmişdi. Bəli, yəni bunu artıq demək olar, bayaq mən qeyd etdim, Azərbaycan artıq Rusiyadan yana öz geopolitik seçimini edibdir və bunun nəticəsi olaraq da Azərbaycan xarici siyasəti dəyişib. Məsələn, bugünə qədər xarici siyasətdə o balans nəzərdə tutulurdu, yəni nəzərə alınırdı, məsələn, Qərbin maraqları ilə Rusiyanın maraqları hansı bir şəkildə burada nəzərə alınırdı Azərbaycan iqtidarı tərəfindən. Amma indi biz bunu görmürük. İndi gördüyümüz ondan ibarətdir ki, 44 günlük müharibədən sonra və xüsusən də antiterror əməliyyatından sonra Azərbaycan iqtidarı artıq Rusiyanın yanındadır. Bütün məsələlərdə Rusiyadan yana qərar verir və hesab edirəm ki, o cümlədən də Azərbaycanın daxilində siyasi sistemin tamamilə qapadılması, artıq hətta mən deyərdim ki, diktaturaya yuvarlanması da məhz bununla bağlıdır. Azərbaycan gərginliyinin artması Azərbaycan üçün hansı nəticələri gətirib çıxara bilər? Yəni söhbət həm iqtisadi, həm də siyasi nəticələrdən gedir. Bu təbii ki, ondan asılı olacaq ki, Azərbaycan Ermənistan münasibətləri hansı şəkildə olacaq. Əgər Azərbaycanla Ermənistan sərhədində atışmalar olacaqsa və yaxud geniş miqyaslı müharibə olacaqsa, deyəlim ki, Zəngəzur ritorikası bitməyəcəksə və nəinki bitməyəcəksə, hətta bununla bağlı əməli hansısa bir addımlar atılacaqsa, mən hesab edirəm ki, Qərb dünyası ilə, Qərb ölkələri ilə, ABŞ ilə, Avropa Birliyi ölkələri ilə Azərbaycanın münasibətləri pisləşəcək bir mənalı olaraq. Və bu da nə deməkdir? Bu deməkdir ki, Azərbaycana qarşı sanksiyalar elan oluna bilər, Azərbaycan iqtidarına qarşı sanksiyalar ola bilər, ilk növbədə də iqtisadi sanksiyalar və sadəcə belə deyək, iqtisadi sanksiyalar yox, ilk növbədə Azərbaycan qazına və Azərbaycan neftinə sanksiyalar ola bilər. Belə ki, məsələn, Avropa Birliyi Azərbaycanla bildiyiniz kimi qazla deməli anlaşması imzalamışdı. Məsələn, onu ləğv edə bilərlər, o anlaşmadan çıxa bilərlər, o cümlədən də Azərbaycan neftinə embargo qoya bilərlər. Yəni, bu mümkündür, mümkünsüz deyil. Bu da ölkədə iqtisadi ciddi problemlərə gətirəcək. Hətta mən deyərdim ki, iqtisadi kollapsa gətirib çıxardacaq Azərbaycanda. Amma ümumən götürəndə strateji olaraq Azərbaycan bir dövlət olaraq, yaxud Azərbaycan xalqı, Azərbaycan cəmiyyəti bundan yalnız uduzacaq. Yəni, söhbət sadəcə iqtisadi sanksiyalar yaxud iqtisadi problemlərin yaşanmasından getirir. Yəni, biz belə deyək də, biraz pafuslu ola bilsin, səslənsin, biz gələcəyimizi elə bil ki, itirəcəyik. Yəni, çünki belə olan təqdirdə Azərbaycan sanki qlobal dünyadan tamamilə qopacaq. Yəni, müasir dünyadan tamamilə qopacaq. Bu da müsbət heç bir şey gətirməyəcək Azərbaycan xalqına. Rusiya-Ukrayna müharibəsində baş verən proseslər Cənubi Qafqaz regionuna necə təsir edir və yaxud da ki, təsir edəcəkmi? Əlbəttə ki, təsir edir, sözsüz ki. Mən hətta deyərdim ki, bugün post-sovet məkanında ölkələr iki bir bloka, iki düşərgəyə bölünüblər. Yəni, birinci düşərgə bu avtoritar ölkələrdir. İndi mən Orta Asiyanı götürmürəm, daha çox Avropa Şurasının üzvü yaxud Şərq tərəfdaşlığı proqramında üzv olan ölkələri götürürəm. O da əsasən, məsələn, post-sovet məkanının Avropa hissəsi və Cənubi Qafqaz bölgəsidir.
Avtoritar düşərgədə kimlər var? Təbii ki, Rusiyadır, Belarusdur və Azərbaycandır hal-hazırda. Digər ölkələr isə Moldovadır, Gürcüstandır və Ukraynadır. Onlar artıq Avropa Birliyinə namizəd statusunu artıq qazanıblar və Qərb universitetlərinə, Qərb institutlarına inteqrasiya prosesinə başlayıblar. Və bunun yanında da Ermənistan hal-hazırda Rusiyanın boyunduruğundan, yaxın onun nəzarətindən sürətlə çıxmaqdadır. Və bu nöqtəyi nəzərdən təbii ki, Cənubi Qafqaza bunun təsiri var və mən hətta deyərdim ki, hal-hazırda Cənubi Qafqaz uğrunda ciddi mübarizə gedir. İlk növbədə Ermənistanı, bayaq dediyim kimi, Rusiyanın əlindən qopartmaq, Rusiyanın nəzarətindən çıxartmaq uğrunda bir mübarizə gedir. Təəssüflər olsun ki, Azərbaycan iqtidarı hal-hazırda bu mübarizədə anti-qərb, anti-demokratiya bir yolunu seçibdir və Rusiyanın yanındadır bu prosesdə. Çünki onun da şəxsi maraqları məhz onu diktə edir ki, Rusiyanın yanında olsun ki, bu bölgədə ilk növbədə Azərbaycanın özündə də avtoritarizmi saxlaya bilsinlər. Çünki onların hakimiyyəti ilk növbədə bundan asılıdır. Və Ukraynada gedən müharibə də təbii ki, birbaşa bu bölgəyə təsir edir. Bayaq dediyim kimi, əgər Rusiya məğlub olsa, həm postsovet məkanında, həmçində Cənubi Qafqazın özündə, Azərbaycanda da demokratik proseslər başlaya bilər. Yəni, onun önü açıla bilər. Bu olmasa, əksi olsa, təbii ki, həm bu bölgə, həm postsovet məkanının böyük bir hissəsi elə avtoritar rejimlərin boyunduruğu altında qalacaq.